Küləkli hava şəraitində paytaxtda ən çox yaşanan qəza hallarından biri də ağac aşma hadisəsidir. Mütəxəssislər bildirirlər ki, belə halların yaşanmaması üçün paytaxtda ağac əkilərkən mütləq coğrafi şərait nəzərə alınmalıdır. 15 metr saniyədən artıq olan küləklər artıq güclü küləklərdir. Mən belə hesab edirəm ki, təxminən 150-160 gün Abşeron yarımadasında o güclü küləklər olur. Ağacların əkib becərilməsi üçün mütləq kök sistemi güclü. Olduqcan belə deyək də şaxəli ağaclar lazımdır ki, küləyə dözümlü. Onlar elə külək vuran kimi dərhal aşmasın. Və təbii ki, bu şərtdə mütləq kommunal təsərrüfatı botaniklərlə, təbiət alimlərlə hesablaşmalıdırlar. Hansı ağacları əkək, hansıları yox. Çoxlarına bu məsələ sadə gəlsə də, müşahidələr onu göstərdi ki, ağacaşma faktları olduqca ciddi fəsadlara yol aça bilir. Elə paytaxt ərazisində də axırıncı dəfə noyabrın 16-sı gecə saatlarından başlayan və gün ərzində davam edən güclü külək nəticəsində 40-dan artıq ağacaşma hadisəsi qeyd alınıb. Yaranan qəza halları zamanı mülkə dəyən zərər də aşkarlanıb. Demək olar ki, Bakı şəhərin yaşıllıqların ən azının 60-70, 55 yaşı var. Bu da canlı orqanizmdir. İstər istəməz ömrün başa vurub, quruyub, sıradan çıxan ağaçlar var, qəza vəziyyətində ağaçlar var. Bu sırf Ekoloji Təbii Sərvətlər Nazirliyinin səlahiyyəti olduğundan müraciət olunmalıdır ora, ondan sonra biz həmin ağacın götürülməsi haqqında tədbir görürük. Ağaclarda bəli, payız budaması, yaz budaması, xəstə ağacların budaqlarının vurulması, quru budaqlarının vurulması bizim tərəfimizdən həyata mütəmadi keçirilir. Köhnə ağacların budaması kimi aqrotexniki qulluq yaranacaq fəsadların sayını aşağı salmağa kömək edə bilər. Amma bu kifayət etmir. Dünya təcrübəsi öyrənilməli və əkiləcək ağaclar barədə statistikalar nəzərə alınmalıdır. Var istəyilən yolka ağacları ilə bərabər dəmir ağaclar, palad ağacları var. Özümüzün çinar ağaclarımız var ki, onlar daha davamlıdır. Ancaq onunla əlaqədar bildirmək istəyirəm ki, ağacın altın çox nəmişli saxlamaq olmaz ki, onlar külək sulayandan sonra boş qalır və küləyə davamsız olur, aşırlar. Araşdırmamız nəticəsində bu qənaətə gəldik ki, əkin zamanı düzgün ağac seçimi və düzgün aqrotexniki qulluq sayəsində biz hətta güclü Bakı küləyinə də tab gətirə biləcək yaşıllıq zolaqları sala bilərik. Bunun üçün isə əlaqədar qurumların koordinasiyalı işinin təmini əsas şərtdir. Niftullah Məmmədli, Nuran Ələkbərli, Zardadaşov, Vüsal Qaraca, Xəbərlər.